Deyir Peyğəmbər, sizə xəbər verimmi ən ziyankar adamlar kimlərdir? Ən ziyankar, ən pis adamlar kimlərdir? Kimlərdir? Cinayətkarlar? Xeyr. Araq içən, oğurluq eləyən? Xeyr, bunlar deyil. Bəs kimlərdir? Xəbər verimmi ən ziyankarlar kimlərdir? Buyurur. Allahın sözüdür bu. Əlləzîne zəlle sa'yuhum fil hayatid dunya və hum yahsabuna ennehum yuhsinuna sun'a. O kəslər ki, səhv işlər görür, azğındılar, amma elə düşünürlər ki, yaxşı iş görürlər. Bundan bir bədbəxt adam yoxdur. Bundan ziyankar yoxdur. Bir adam var cinayətkardır, azğındır, bilir ki azğındır, bilir ki səhvdir. Deyir inşallah bunun ölənlərinə rəhmət. Bu cinayətkarın ölənlərinə rəhmət. Vay o gündən zehniyyət xarab olub, səhvdir, elə bilir ki düzdür, elə bilir ki düzdür. Və başa salırsan anlamaq istəmir. Buyurur, Quran buyurur ki ən ziyankar adamlar bunlardır. Pis iş görənlər ən pis adam deyirlər. Pis idi, başa düşər, yaxşı olar. Pis iş görüb, pis işini yaxşı sayan və sözündən dönməyən adam.